Bakı-Sumqayıt yolunda zəncirvari qəza olub. Qalanews.com xəbər verir ki, hadisə səhər saatlarında Bakı-Sumqayıt yolunun Paytaxt istiqamətində Abşeron Gənclər şəhərçiyinin yaxınlığında baş verib. Mercedes, BMW və F10 və digər markalı minik avtomobilləri toqquşub. İlkin məlumata görə, qəza nəticəsində ölen olmayıb. 2 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Hadisə yerinə təcili tibbi yardım briqadası çağırılıb.